Mən Dilara Miriyeva, Adalet Partiyasının üzvü. Bildiniz ki, biz bugün yenə yığışmışıq Qubad Bəyin məhkəməsidir. Məhkəmədə onun adına, ünvanına olan evdəki axtarışla əlaqədar məhkəmə prosesidir. Hansı ki, oradan güya 20 min dollar saxta pul tapılıbdır. Bunların deməyinə belə çıxır ki, Qubad Bəy 21 günlük Londondan dönüş elədi, ölkə gəldi. 21 gündə Qubad Bəy harcısa sex açıb, belə bu qədər dolar peçatlayıb ki, gecə gündüz bunlar bunu gəlib buradan tut yaxalayıblar və ya Londondan gətirib bu bir çamadan doları. Əfsus ki, onu belə bir gülünc iddia ilə özlərini gülünc vəzifədə saldı bu İlham Əliyev. Onsuz da ölkəmizi hər yerdə öz siyasəti ilə çox biabırçı bir vəziyyətə salıb. Bu bir alimə, bir dünyaca ünlü tanımış bir ziyalıya, iqtisadiyyatçıya qarşı, dünyanın tanıdığı bir insan, belə bir insana qarşı bu etdiyi iddia bunu daha da gülünc vəziyyətə saldı, daha da iyrənc vəziyyətə saldı. Demək olar ki, hər bütün ölkə gülür. İlham Əliyev ən yaxşısı tezliklə edəcəyi bu addımdan geri çəkilməlidir. Qubad Bəy kimi adamı buraxmalıdır ki, özünün bu səhvinə bari heç olmazsa gec də olsa bir düzəliş versin. Bütün dünya bilir, hər kəs bilir ki, Qubad Bəyin güclü alimdir, iqtisadiyyatçıdır. Onun yeri bugün həbsxana zindan deyil, onun yeri tələbə auditoriyası, tələbələrin qarşısında olması lazımdır. Dünya universitetlerinde gidip orada mühazirələrini deməlidir. Bugünlərə gör, bunlar nə qədər gülünçdülər. Belə bir adamın kəlləsindən, zəkasından istifadə edib ölkə idarə etməyə əvəzinə belə bir adamı götürüb içəri salırlar. Və eyni zamanda indi Türkiyədən yeni bir gənc iqtisadiyyatçı, ən yüksək balla universiteti oxumuş bir gənci gətirib Qubad bəylə. Heç Qubad bəy onu tanımadığı halda onu gətirib Qubad bəylə əlaqələndirib, onu da gətirib yeni bir don geydirməsilər yəqin ki bu hadisə, amma bu saxta donlar o kağızdan da onlar cırılacaq, o donla yürüyə bilməzlər. Bir qazetdən bir don geyinə, sən ona nə qədər hərəkət edə bilirsən, bunların da bu geyindirdiyi don da eynən bir qazetdir, qazetdən geyindirmiş bir dondur. Var bunu eləyəndə elə bir don geydirin ki, bir doğru, düzgün, həqiqətə uyğun olsun. Bunlar o qədər başsızdır, beyinləri quş beynidir ki, quş beyinlərlə ölkəni necə idarə edib, necə şərəcələri belə bilmirlər. Bir içərində, bir işlərində bunların bir ağıllı adam yoxdur ki, desin ki, axı bu belə bir absurd iddia ilə bir dünyaca tanımış ziyalını, bir dünyaca tanımış alimi, professoru, doktoru biz belə bir eləmək bizim özümüzün xeyrimizə deyil, əleyhimizə oynayır. Bu günləri Qubad bəyin həbsi İlham Əliyevin şəxsən rəsmən əleyhinədir və bu addımla geri addım atsın və tezliklə bu istidə xəstə adamı həbsxanada az əziyyət versin, onu bıraxsın ki, bəlkə harda sonra bir mərhəmət ola sonunda. Çünki bilirlər ki, sonların az qalıb, sonunda xalqları mərhəmət etməyəcək. Çavuşeskini günə salacaq bunları. Bəli, onu olmaması üçün bu günləri Azərbaycanın ziyalılarına qarşı elətdilər, bu repressiyanı durdursunlar. Bəy, Fikret bəy, bugün yenə gəlmiş bura Qubad bəyin məhkəməsidir. Bu günləri hansı proses gedəcək və gözləntinizi bilmək istəyərdim tək-tək sizin fikirlərinizi. Həm ailə üzvlərinin, həm Qubad bəyin şəxsən özünün iddialarına görə, eyni zamanda vəkillərin ortalığa qoyduğu hüquqi tələblərə görə onlara aid mülklərdə aparılan axtarışlar qanunvericiliyin tələblərinə uyğun olmadığı faktı ortalığa çıxır. Bu faktın araşdırılması üçün vəsadət qaldırılır vəkillər tərəfindən. Hal-hazırda bu məsələ üzrə baxış keçirilir. Siz nə deyirsiniz, Fikrət bəy, bir hüquqçu? Bilirsiniz, vəkillərin verdiyi vəsadətə görə prosesdən pozuntularla həyata keçirilmiş bu axtarışlar və s. bununla da bağlı şikayət verilib və biz də gəlmişik bununla bağlı bu məhkəmənin nəticəsini gözləyirik. Qubad Badoğlu'nla bağlı bilirsiniz, o qədər açıq, aşkardır hər şey ortada. Burada hüquqi məsələdən danışmaq da yersizdir. Çünki hüquqdan başqa hər şey burada istifadə olunub və Qubad Badoğlu'nu həbs ediblər və qanunsuz həbs ediblər. Mən hökumətə müraciət edirəm buradan ki, yaxşı olar ki, Qubad Badoğlu'nu bıraxsınlar. Onsuz da Qubad Badoğlu xəstədir. Biz ailəsinin verdiyi məlumatlara görə, həkimlərin verdiyi məlumatlara görə olduqca ağır xəstəlikləri var. Gündəlik 9 müxtəlif dərmanlar qəbul edir Qubad Badoğlu. Bıraxsınlar, ən azından həbs qəti imkan tədbirini ev tutsaqlığına dəyişsinlər. İstintaq dövründə Qubad Badoğlu burada, istintaq burada aparırlar. Əgər onun doğrudan da suçu varsa, məhkəmə qarşısında cavab verir. Amma mən xahiş eləyərdim ki, onun həbs qəti imkan tədbirini ev dustaqlığı dəyişsinlər. Fikret bəy, bildiyimiz kimi bir evdə axtarış olanda əlində rəsmi
qərarla gəlirlər, müraciət edirlər ki, bizim axtarış izinimiz var belə. Amma burada tamam qeyri-li, qal qanunlu hərəkətlər olur. Mən prosesal pozuntu deyəndə axtarış qərarının olmamanı nəzərdə tutmuram. Yəqin ki, orada axtarış qərarı olur. İndi vəkillərin qoyduğu ortaya görə pozuntularla həyata keçirilir. Söhbət ondan gedi olmayıb. Sonra indi yəqin vəkillər onu, hansısa dəlillər var ortada bu məhkəmə qaldırıblar bununla bağlı, iddia veriblər ki, o həm o məsələ ilə bağlı. Yəqin indi vəkillər çıxandan sonra bu məsələyə dəqiq aydınlıq gətirəcək. Mən hüquq müdafiəçiyəm. Mənim üçün hüquqi pozuntu ilə bağlı vətəndaşlara nisbətdə məsələ qabardırıq, münasibət bildiririk və hüquqları pozulmuş vətəndaşları müdafiə edirik. Bu kontekstdən də mən buradayım və hesab edirəm ki, Qubadovun oğluya qarşı da ittiham, doğrudan da heç olmasa bir ciddi ittiham olsaydı deyərdik ki, belə Qubadovoğlu pul kəsir, saxta pul buraxır. Yəni, çox qeyri-ciddi bir şeydir. Doğrusu, bilmirsən bu prosesin harasından yapışasan ki, nəyinə münasibət bildirəsən. Söhbət bundan gedir. Ən azından gözləyirik, görək nə olacaq. Sağ olun. Təşəkkür edirəm. Yenidən Qubad bəyin üzərinə qoyacaqlar. Onlar onu qanunsuz saxlayırlar. Heç bir yerdə görülməyib. Bütün dünyaya səs sala bilən bir ziyalını, dünyada yeri, məkanı, özünün öz yeri, özünə məxsus yeri olan bir alimi gətirib Bakıda anasına dəyməyə gələn, ailəsinə dəyməyə gələn adamı və torpağına, atasının məzarını ziyarət etmək istəyən bir adamı saxta dollar kəsməklə, dollar saxtakarlığı ilə ittiham eləyəsən. Kimə desən gülər, çünki Qubad bəyi tanıyan adamlar, kimə desən həqiqətən gülür. Qubad bəyi tanıyan adam hamı bilir ki, Qubad bəy ümumiyyətlə hesabatlılığın şəffaflığını tələb edən adamdır. Biz onunla Müsavat Partiyasından bugünəcə 9 il ayrıca bir yəni yol gəldiyimiz var, ancaq uzun müddət bizim gəldiyimiz yolu var siyasətdə. Hələ heç kəs deyə bilməz ki, Qubad bəy iqtisadi məsələlərdə və yaxud pul hesabatında şəffaflığı tələb eləməyib. Bunu Müsavat Partiyasında üzvləri bilirlər, bunu ADR hərəkatında üzvləri bilirlər və eyni zamanda Qubad bəylə eyni vətəndaş cəmiyyətində olan, işləyən şəxslər də bunu daha gözəl və daha aydın bilirlər. ADR Partiyasının ümumiyyətlə həmişə ümumdə bir məqsədi olur. Azərbaycanda demokratiya olsun və onun yeraltı və yerüstü sərvətlərindən xalqı bəhrələnsin. Bugün xalqının sərvətinin talançılığına o heç vaxt dözməyib. Hər zaman ziyalı səsini yüksəldib və eyni zamanda bizim partiyada nədən başlamışıq? Ölkədə olan problemləri qabartmışıq. Onun əsasında müzakirələr aparmışıq ekspertlərdən və ondan sonra gəldiyimiz qənaid birbaşa iqtidara göndərilib. Yəni, buyurun, bu problem, bu da təkliflər. Zəhmət olmasa problemləri həll eləmək üçün bu təkliflərdən yararlanın. Çox təəssüf ki, o təklifləri... Əsas da addım haradan gəldi? Gəncimizin yüksək səviyyədə təhsil alması ilə bağlı yaradılacaq geniş bir layihədən sonra. Bilirsiniz, o layihədən əvvəl də Qubad bəyin Azərbaycan üçün devalvasiyadan sonra, ilk devalvasiyadan sonra, ikinci devalvasiya başladı 2015-ci ildə. Artıq ADR hərəkatının böyük bir iqtisadi layihəsi var idi. 64 bənddən ibarət iqtisadi paketləri Prezident aparatına da çatdırmışıq, baş naziri də çatdırmışıq və onun üzərində bu günləri ölkədə gedən islahat demək olarsa var. Amma onlar həmən özlərinə məxsus olaraq bəzi bəndləri götürüb özünküləşdiriblər. Yəni, daha doğrusu özlərinin xeyrinə, özlərinin mənafiyinə, ancaq xalqla bağlı olan hissələrdə problemlərin həlli qalır və qalmaqdadır. Və bugünkü məhkəmə prosesində qaldırılan vəsadət nə idi? Bugünkü məhkəmə prosesində Qubad bəyin kupçası adına olan
ofisin yani axtarışı ilə bağlıdır. Hansı ki Qubad bəy uzun müddət Azərbaycanda olmur. Onun o işdən xəbəri yoxdur. Orada ümumiyyətlə o işləmir. Onun ilə bağlı orada heç nə yoxdur. Həmən o ofisdəki gəliblər özləri öz əlləri ilə qoyduqları saxta dollarla Qubad bəyə ittiham irəli sürüblər və kobudcasına Azərbaycan ziyalısını, beynəlxalq aləmdə tanınmış bir alimi başına qara torba keçirtməklə maşına basıb aparıblar. Yəni bu quldur siyasi və xanımına olan yəni təzyiqlərin misli bərabəri yoxdur. Xanım bu gün də özündə yəni tez-tez özünə müraciət edir ki, mən indiyəcən zorakılıq görmədiyim bir halda məni nədən döydülər? Səbəb nə idi? Niyə mənim qolumu qurşaqdan aşağı, dizlərimi, ayaqlarımı göyərtdilər? Səbəb nə idi? Yəni doğrudan da səbəb nə idi? Bunu alimi alçaltmaq, onun ailəsini alçaltmaq, xanımını alçaltmaq mı? Doğrudan mı onlar bu dünyada yaşamırlar? Bilmirlər ki, həyat labirintdir. Kim nə doğrayır? Atalar məsəli var. Nə doğrarsan aşına, o çıxar qaşığına. Zamanın özünün tamamilə fərqli çalarları var. Heç kəs bilmir ki, heç kəsin kiminsə başına ha baxsa nəsə gələcək. Və yaxud heç kəs də heç nədən sığortalanmayır. Çox qəribə, çox belə məntiqsiz, çox xoşa gəlməyən bir hadisədir ki, dünya şöhrətli alimə bu cür nə təzyiqlər olub. Nəyin əsasında Qubad bəyli? O qədər kübar, o qədər mədəni bir şəxsdir ki, ona dəvət də göndərsəydilər. Hətta gələn adamlar ona müraciət eləsəydilər ki, bizi ilə gedəcəksin. Qubad bəy mütləq onlarla gedəcəkdir. Yəni, çox kültür vəziyyət aparılması daha məqsədə uyğun ola bilərdi. Bəli, sadəcə olaraq nədən qaynaqlanır bu kobudluq? Nədən qaynaqlanır? Yəni, quldur deyil Qubad bəy, heç kəsin başını kəsməyib, cinayətkar deyil. Heç bir cinayət məcəlləsi ilə də onun bütün üstünə şər atdıqları təsbit oluna bilməz. Mümkün deyil. Onu ispat eləmək üçün istəyir belə Türkiyənin altın vırıb üstün çıxsınlar. İstəyir Amerikanın 100 dənə FETÖ damğası ilə günahsız alimləri gətirsinlər. Yenə də mümkün deyil. Mən düşünürəm ki, nə qədər gec deyil törətdikləri, yəni xoşa gəlməz hadisəni düzəltməyə hələ şansları var. Qubad bəyi azad eləsinlər. Və bu mümkün olan şeydir. Ağ yalandır, şərrənmədir. Birbaşa Qubad bəyin özünün ifadəsi ilə ifadə eləsək, İlham Əliyevin tapşırığı ilə baş verən həbsdir. Ayrı bir şey yoxdur. Amerika bilirsiniz də, bu dollar məsələsi, ümumiyyətlə valyuta məsələsi, onların saxtalaşdırılması məsələsi milli təhlükəsizlik məsələsidir. Milli təhlükəsizlik məsələsidir. Və Amerika dövləti onun bir deyək ki, dollarını, bir sentini kəsən hər hansı bir şəxs kimliyindən asılı olmayaraq ona güzəştə getməz. Məsələ buradadır ki, Amerikanın özünün, yəni o dolların sahibi olan Amerikanın özünün Kəşfiyyət İdarəsi, Washington Post, hakimiyyət nümayəndələri deyir ki, bunları sizin qaldırdığınız bu itham absurddur. Amma bunlar deyir, yox, absurd deyil, doğrudur. Təbii ki, onlar baxmayaraq ki, Qubad İbadoğludur, dünyaca tanınmış bir alimdir, plandır. Amerikanın müxtəlif tanınmış reytingli universitetlərində fəaliyyət göstərən bir insan. Baxmayaraq ki, belədir, amma təbii ki, ona güzəştə getməzdir. Amma görür ki, Amerika kəşfiyyatı dəqiqləşdirir ki, bunlar hamısı boş ittihamlardır, yalan ittihamlardır. Siyasi məqsədlər daşıyır və birbaşa hakimiyyətin təpəsindən gələn göstərişdir. O göstəriş əsasında Qubad İbadoğlu həbs olunur. İnşallah Allah qapısını açsın, inşallah da qapısı açılacaq. Qubad bəy də bu deməli sınaqdan da uzaq çıxacaq, almağa çıxacaq və Azərbaycan xalqı layiq olduğu, haqq elədiyi hakimiyyətə sahib olacaq. Və bunların da təbii ki, hakimiyyətlərin sonuna yaxınlaşır. Bütün bu baş verənlər hamısı göstərir ki, Əliyevlər rejiminin hakimiyyətin
sonuna yaklaşır. Ve telaş içerisinde. Ona göre telaş içerisinde. O telaştan, o korkudan bir ele gelen hepsilerdi bu hepsilerimiz. Teşekkür ederim. Sağ olun. Hüseyin Bey, hoş gördük sizi. Bugün sizi gelmişsiniz mahkemeye. Valla size geçmiş olsun. Siz de 20 günlük bir hapisteydiniz. Hapsinizin de mövzusu mealım idi neydi? Bugünler ne demek istersiniz? Bak bugünkü mahkeme hakkında Qubad Bey'in hapsolunda siz yok idiniz. Ümumiyyətlə, mən məhkəmələr haqqında söz demək istəmirəm. Məhkəmələr bunlara sərbəst, müstəqil hakim yoxdur. Məhkəmə institutu Azərbaycanda ləv olmayan şey haqqında nəsə demək olmaz. Verilən vəsadətlərin heç biri bugünə kimi qəbul olunmayıb. Məhkəmə sadəcə kontrol olunmalı. Belə deyək də, yek müdürü qədər hakimlərin səlahiyyəti yoxdur. Hamısı prezident aparatından dar olunur, şəxsən əməliyyat tərəfindən dar olunur. Vəsadətlərin qəbul olunmaması da, yəni hakimlər, hakimlərlik deyil, prezident aparatı olan zənglər də bağlıdır. Ona görə bugünkü məhkəmədən də hansı vəsadətin qəbulu ilə də bağlı heç bir gözləntim yoxdur. Sağ olun. Xanım. Qubad bəyi gördüm. Biz bugün şikayet vermişdik ki, yəqin hatırlayırsınız, Nərimanovda yerləşən mənzildə axtarış aparılmışdı. Amma bu, həmin axtarış məhkəmə qərarı olmadan aparılmışdı. Biz həmin axtarış aparılmasından şikayetçi idi. Çünki onda heç Qubad müəllim sadəcə şahid idi və məhkəmə qərarı olmadan onun heç özünün də mülkiyyəti olmayan bir mənzilə getmək hesab edirik ki, tamamilə qanunsuzdur. Və sonra həmin mənzildən çıxan o pulla bağlı Qubad müəllimə ittiham verilmişdi. Şikayet etdi, amma çox təəssüf ki, məhkəmə təmin eləmədi. Siz şikayetiniz neydi? Nəyədən ibarət idi, məsələn, təmin etmədi? Onu qanunsuz hesab edildi. İstəyirdi ki, həmin hərəkətlər qanunsuz hesab olunsun. O zaman artıq orada aşkar edilmiş o pulda bizim olmadığı sübut olmadı. Zübeydə xanım, siz o vaxt axtarış zamanı oradaydınız, bağışlayın. O vaxt onların əlində o axtarış üçün icazə kağız var idi mi? Elə biz də ondan şikayet etmişik ki, yox idi. Yox idi. Səhhəti ilə bağlı təzyiqi və şəkəri oynayır, yəni stabil qalmır. Siz bilirsiniz ki, bu onun ürək aorta damarının genişlənməsi üçün çox təhlükəlidir. Və söylədi ki, 3 gündür belə boğazı ağrıyır, hətta biraz hərarəti də var deyəsən. Belə bu məsələ. Qubad bəy özü çıxış etdi mi? Bəli, bəli, özü də çıxış etdi. Nə dedi çıxışında? Çatıra bilərsiniz mi? Elə ümumi bizim, mənim dediklərində evdən biz daha detallı, məhkəmədə daha detallı danışırıq. Qubad müəllim həm öz fəaliyyətindən danışdı, həm o pulların ona məxsus olmamasından danışdı. Həm bildirdi ki, həmişə, yəni bildirir ki, o Avropadan gəlib, onda ümumiyyətlə dollar olmayıb, heç ümumiyyətlə onun saxta pulundan bağlı heç bir adiyyatı yoxdur. Bir də ofisdə yoxlanış gedəndə şkafları mı yoxlayıblar, yoxsa başqa bir nəsə bir şey olmuyor, pulların saxlanıldığı yer? Ofisdə yoxlanış olanda evə hər yerə baxırlar, 3 otaqlı mənzildə hər yerə baxırlar. Yəni, ümumiyyətlə, harada qoyulmuşdu o pullar? Mənzil otaqlardan birində. Siz oradaydınız o zaman, yanınızda çıxdı pul. İmkan edir biz də sizi sual edəklər. Məhkəmə qərarından şikayət olacaq mı? Bəli, 3 gün ərzində şikayət etmək hüququmuz var. Şikayət edək ki, çünki narazı qaldı. Məhkəmə nəyə əsasən şikayəti təmin etmədir? Bilirsiniz, məhkəmədə əsaslandırma hissəsini elan etmədilər, qət etdi hissəsini elan etdilər. Biz məhkəmə qərarını alandan sonra o əsaslandırma hissəsinə baxacaq və elə də apellyasiya şikayətini hazırlayacaq. Burada insanlardan biri soruşur ki, orada olubmu yoxlanış üçün? Bir daha deyirsiniz. Olmayıb deyirdə. Məhkəmə qərarı olmayıb, xeyr. Elə iddia donlandı. Təşəkkür edirəm. Sağ olun.